Çıxış edənlər bildiriblər ki, Qarabağ müharibəsinin ağırlığının əsas hissəsini çiyinlərində daşıyan Ağdam nəinki Ermənistana, hətta ermənilərə dayaq olan bir çox ölkələrdən gələn qüvvələrə qarşı 5 illik savaşda minlərlə şəhid verib. Bütün bunlara rəğmən Ağdamlılar tezliklə doğma yurt yuvalarına dönəcəkləri günə ümidlidirlər. Babalarımızın bir zamanlar alın təri ilə, əl qalbarı ilə tikdikləri var. Bu gün ancaq xarabazarlığa çevrilmiş o şəhərə dönəcəyik. Canımızdan, qanımızdan bugünkü gün istəyirik rayonumuza qayıdaq. Və bu bizim üçün bir böyük bir sevinc olar. Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edən keçmiş döyüşçülər bu gün də savaşa getməyə hazır olduqlarını və o günün tezliklə yaşanacağına ümid bəslədiklərini deyirlər. Biz həmişə hazırıq. İkinci Qarabağ savaşının başlanmasını səbirsizliklə gözləyirik və inanırıq da o gün bizə qismət olar. Biz Erməniyə öz gücümüzü göstərməliyik və deməliyik. Xatırladaq ki, 1993-cü ilin iyulun 23-də Ağdam şəhəri erməni təcavüzkarları tərəfindən işğal olunub. Rayonun 1154 kvadrat kilometrlik ərazisinin 76,4%, bir şəhər, bir qəsəbə, 82 kənd Ermənistan ordusu tərəfindən işğal olunub. 1993-cü ilin yayından etibarən ermənilər Ağdam rayonunun yaşayış məntəqələrini, mədənə abidələrini, qəbristanlıqlarını, yeraltı və yerüstü sərvətlərini talan edib və bu əməllərini bu gün də davam etdirirlər. Tədbir başa çatdıqdan sonra Respublikamızın ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olan vətən övladlarının xatirəsinə ehsan verilib. Pərvanə Mustafayeva, Teymur Zahidoğlu, Fəxri Məmmədov, Kanal S Xəbər.